75.329.461 seçici ki seçici siyahılarına daxil edilibdir. Onlar bu 125 dairə üzrə 5573 məntəqədə səs verəcəklər. 125 dairənin 10-u köçkün dairələridir. Bunlardan 7-sinin ərazisi tamamilə işğal altında olan rayon dairələridir. 3 dairənin isə ərazisi qismən işğal altındadır. Ümumilikdə bizim 340.689 məcburi köçkün seçicimiz var. Və bu məcburi köçkünlər bütün ölkə üzrə paylanıb və onlar bütün ölkə üzrə də paylanan 523 məntəqədə səs verəcəklər. Yəni bizim 5573 məntəqədən 523-ü ölkə üzrə səpələnmiş məcburi köçkünlərin səs verəcəyi məntəqələrdir. Azərbaycan seçki komissiyaları sistemi bilirsiniz ki, Mərkəz Seçki Komissiyası bütün seçkilərin hazırlanıb keçirilməsinə məsul olan orqan, 125 dairə seçki komissiyaları və məntəqə seçki komissiyaları, yəni bu 5573 hazırda məntəqə seçki komissiyaları və ümumi bu komissiyalarda olan üzvlərin sayı 34.000-dən yuxarıdır. Kifayət qədər demək böyük bir rəqəmdir. Biz bu aşağı seçki komissiyaları mərkəzi seçki komissiyaları tərəfindən daim maarifləndirilir və biz tam indi məmnunluqla, tam əminliklə deyə bilərik ki, sabah bütün seçki məntəqələri seçicilərin səsvermesi üçün hazır vəziyyətə gətirilibdir.